düşəndən atam olsun. Ana, görən atam nə vaxt gələcək? Darıxdım saçımın sıralı üçün. Ana, görən atam nə vaxt gələcək? Demişdi düşməni qırıb gələcəm. Döyüşlər tutarsın, çıxıb gələcəm. Həyəcan, həsrətdən vallah öləcəm. Ana, görən atam nə vaxt gələcək? Sinif yoldaşının atası gəldi. Sevincdən səslərin göyə yüksəldi. Gözlərim hər səhər yola dikərdi. Ana, görən atam nə vaxt gələcək? Atamın divardan şəklini asmışsan, yoxsa ki səndən mi çox darıxmışsan? Yerin cənnət olsun niyə yazmışsan? Bəs mənim cənnətim nə vaxt gələcək? Ana, görən atam nə vaxt gələcək? Nə vaxt gələcək? Uzun kəsələr, onu deyəndir, mən onsuz deyənlərə sonra davam edərsin. Sən elə bilirsən, xoşbəxt yanlar. Hər kəsin bir cürə dərdi səri var. Hamıya bir gözlə baxmaq olar mı? Həyatın həriyə bir əsəri var. Sən elə bilirsən, deyib gülənlər, hamısı şad-xürrəm yaşayanlardır. Özləri özü ilə söhbət edənlər, dağ yükün çiynində daşıyanlardır. Sən elə bilirsən, ölümlər birdir. Əcəllə ölmək var, şəhid olmaq var. Elə adam var ki, ölümü sirdir. Bu sirlər içində yaşad olmaq var. Ürəyin sağlar qardaşım. Təklif oldu ki, hər kəs bir şeirini desin, bir şeirini. Məmnuniyyətlə qələməndən başlayırsa. Həyət xanım, buyurun. Gəl. Gəl bir gün oturaq qədəh-qədəhə. Baxışlar toqquşsun qədəhlər kimi. Göz yaşım bənzəyir ot üstə şehə. Sakit ağlayırsan mələklər kimi. Gəl bir gün əl-ələ gəzək şəhəri. Gəl bir gün birlikdə açaq səhəri. Unudaq bir yolluq, apaq qəhəri, açaq könüllərdə çiçəklər kimi. Bir gün ağlımızın əksinə gedək. Arzusu çin olsun, sevinsin ürək. İçək bu sevginin badəsin, içək. Vüsalə qovuşsun sevgilər kimi. Təkər zaman çiçəklər etsin ürəyində Nahid qardaşım. Var olasan, uğurlar arzulayıram bir daha. Çox sağ olun hər biriniz. İndi isə elə burada hər kəs birini yazardı. Hər birinizdən öz şeirlərinizdən birini buyurun. Nəcmə namına başlayaq, səsində. Bilmədim, haraya uçub getdiniz? Yanımdan gizlicə keçib getdiniz. Bir uzaq mənzilə köçüb getdiniz. Hərdən harayına yetən günləri, ay ötən günlərim, ötən günlərim. Daha qırov düşüb iziniz üstə. Kimsə qovrularmı közünüz üstə? Niyə durmadınız sözünüz üstə? Çinəndə dərk kimi bitən günlərim, ay ötən günlərim, ötən günlərim. Həsrətli baxışım, soraqlar sizi. Üşüdər haradasa sazaq, qar sizi. Ürəyim həmişə arzlar sizi. Ömrümdən tökülü bitən günlərim, ay ötən günlərim, ötən günlərim. Saçıma qar kimi yağıb getdiniz. Hansı bir ömrəsə sığıb getdiniz. Nəcibə nə dedi çıxıb getdiniz. Məni tərk eləyib atan günlərim, ay ötən günlərim, ötən günlərim.
Gözəl poeziyadır, poeziya gecəmizdir. Hər ömrün sonu bir aylıq olduğu üçün mən də bir ağlamayan şeiri səsləndirəcəm. Yazıram ki, işki birdən qəfil ölsəm, sellər kimi çağlamayın. Nə yaşadımsa yaşadım, məndən ötürü ağlamayın. Nə yaşadım, xoş yaşadım. Bəzən oldu boş yaşadım, mən ürəyi daş yaşadım, məndən ötürü ağlamayın. Uşaqlığım fağır keçdi, gəncliyim də ağır keçdi, çətin həyat bizi seçdi. Məndən ötürü ağlamayın. Ana sığal çək başıma, buza dönən göz qaşıma, dünya dolansın başıma. Məndən ötürü ağlamayın. Yağış yağar, sel aparar, tabutumu el aparar, ruhumsa fəryad qoparar. Məndən ötürü ağlamayın. Üzülməyin, üzülməyin gənc yaşıma. Nələr gəlmədi başıma, yazarsınız məzar başıma. Məndən ötürü ağlamayın. Allah hər birinizə can sağlığı versin. Minnətdarım. Hardasan ay mənim uşaqlıq çağım, çağırsam bir anlıq geri dönərsən. Səndən ayrılanı əzabdır ömrüm, mənimlə ağlayıb bir də gülərsən. Gəlsəydin başıma sığal çəkərdin, nə olar yalandan gülmə üzümə. Gəlsən, gəlişinə qurban kəsərdim, nə olar özünü qaytar özünə. Gəl çıx da, gözümün kökü saraldı, tərk edib getdiyim həmin yerdəyəm. Gəl biraz könlümü ovud, nə olar qışına oyanıb güləndə. Hər gecəm, gündüzüm inciyib səndən, sənsiz səhərim də asılmaq bilmir. Elə darıxmışam gülüşün üçün, donub xəyalların üzümə gülmür. Donub xəyalların üzümə gülmür. Təşəkkür ederim. Abici kardeş, Allah var eylesin. Buyurun Xəyal xanım. Qış fəslində gəlin bu quş deyil. Bu quş çox səs gəldi. Hər yan donuşluq. Torpaq da buz tutdu, sular da axmır. Sobanı qurmuşam, isitmir məni. Daha xəyalım da özümə baxmır. Əvvəllər balkonda sırayla duran, salxım buza xoşum gələrdi. Baharı bir başqa, qışı bir başqa, üstümə rəngarəng sevgi ələrdi. İndi kilidlənib kainat səndə. Zalim insafınla büyüdür mənə. İsti nəfəsini hiss etmirəmsə günəş şaxta tökür, üşüdür mənə. Susarkən içimə çəkmişəm səni. Zülmünə talibəm, yox abrım, hayam. Biləsən həsrətin küləyi durmur, bəsdir. Bəsdir, viran qaldım, gör artıq, dayan. Kimlərsə özənir mənə kənardan. Deyir, bu bəxtəvər keyfin gəzirdi. Azğın ildırım tək vurubsan məni, sən adlı dünyada ruhum əsirdi. Bu quş çox səs gəldi, hər yan donuşluq. Torpaq da buz tutdu, sular da axmır. Sobanı qurmuşam, sitmir mənə. Daha xəyalım da özümə baxmır. Daha xəyalım da özümə baxmır. Maşallah, var olasın. Tam da yerine düştü şehrimiz. Yüreğinize sağlık Xəyal xanım. Və gülər edərdiniz. Buyurun. Mən də demək olar ki, Xəyal xanımın şehrinin davamını deməklə belə olsa, mənim bir qış fəslinə aid yazdığım bir şeir var, nağıl olur. Uşaq vaxtı qar yeyərdim yanarda, uşaq gönlüm şarlanardı sevincdən. Nə biləydim talih məni sıxanda, könlüm olar bir yetim kuş, sevincdən.
yanımdadır, üşümezdim qışda da. Bir hərarət duyulurdu hər üzdən. İnsan uşaq olarmış 40 yaşda da, üşüyərmiş buz başdan, qar üzdən. Qar adamı cəldərdi həyətdə, gün çıxanda ərdərdi adamı. İndi məni üşüdür bu həyatda, gün də vurmur kör qatlı odamı. Qar yağardı, budaqları əyərdi, deyərdilər bu hikmətdir, ağıldır. Onda mənə nənəm nağıl deyərdi, artıq ömrüm başlanmış nağıl. Nağıl ömrüm bitməyinə az qalır, taliyimə 3 alma da düşəcək. Payız öpdü, qış gəlibdi, yaz qalır, sonbaharım 3 alma da düşəcək. Uşaq vaxtı qar yerdi yanında, uşaq gönlüm şadlanardı sevincdən. Nə biləydim taley məni sıxanda, könlüm olar bir yetim quş, sevincdən. Mənə elə gəlir ki, neçə il bundan öncə görüşmüşəm səninlə. Bilməm hansı döngədə, bilməm hansı küçədə, bilməm saat neçədə. Elə o vaxt o zaman xatirə kimi qalıb ürəyimin küncündə. Sağdın əqrəbi tək geriyə döndü zaman. Səni gördüyüm gündən, səni gördüyüm andan. Buz bağlamış həsrətin baxışı ilə qəlbimə xatirələr dil açdı. Bu baxışlar tanışdı ruhumun yaddaşına. Məni qaytardı yenə sevgimin baxışına. Sən demə sevgisinə yoxduğum adamsan. İndi güdün gəli tək darıxdığım adamsan. Resul Abuşa, buyurun. Necmi xanım demişken darıttım. Ben de geleyim için darıtmışım az. Seni düşünmekten geldim bağlarım. Ağarttı saçımız zaman vefasız. Aylardı, illerdi ayrılsak da biz yamanlarmışam, yaman vefasız. Yüreğim çırpınır, bu ne telaşlı. Şirinden dertlerim boyumu aştı. Sendeki kalbin, sendeki taştı. Aman hasretinden, aman vefasız. Dilim suskunluğda, yüreğim qalda, cismimde dolaşır gidergin halda, ruhumun tek seni gezdiği yolda. Bürüdü bəxtimi duman vefasız. Gözlerden süzüldü yaş gile gile, kamanı inledip getirdi dile. En demli musiki çalsa da belə, heç mənə ovutmur kaman vefasız. Ömrüme yazılan qəmlə sərsən, bilməzdim bu qədər. Yok bilməzdim ömründən ömür kəsərsən. Atarsan, gedərsən, məndən küsərsən. Yoktur barışmağa kaman vefasız. Ama yaman darıxmışam, yaman vefasız. Ayrıca kesin darıxmışam. Allah etmesin. Sen hardan bilirsən darıxmağını? Heç nə olmamışkən ağlamısan mı? Həsrətin oduyla dərdli sinəni özün bilə-bilə dağlamısan mı? Sən hardan bilirsən darıxmağını? Gecələr günəşi özləmsən heç. Sənin olmayanın yoluna baxıb gəlməyəcəksə də gözləmirsən heç. Sən hardan biləsən darıxmaq nədir? Məhsul bir məkanı xəyal etmirsən. Tutup sevdiğinin titrək əlindən səni sevir deyə sual etmirsən. Sən hardan biləsən darıxmaq nədir? Sanki dünya sənə bir məngənədir. Darıxmaq insanın ruhunu yorur. Yorğunluğu almaq yar əlindədir. Sən hardan biləsən darıxmaq nədir? Nəmli kibriklərin qovuşmayıb ki, sən birini sevib ayrı düşməyib, sevdası başından soğuşmayıb ki, sən hardan biləsən darıxmaq nədir? Sən hardan biləsən darıxmaq nədir? Axı dadmamısan onun dadını. Sən ki sənin üçün darıxsın deyə gizli çəkməmisən onun adını. Sən hardan biləsən ay Rəsul darıxmaq nədir? Fəryad, buyursan. O Qələməhli bayaq vurğuladığım kimi Qələməhlidir
nəsil kimidir. Hər biri bir-birini başa düşür. Beyləqandan gəlirik şair dostlarımızın bir verilişə çağırdıqları bizi illər öncə. İçəri daxil olanda aparıcı sual verdi. Dedi hansı şeir və təbii ki səsliyi soru, prodüser bilməli, minuslar falan. Dedim bir dənə şeir, bir neçə şair qardaşlarımız, şairə xanımlar hamının şeiri üst-üstə düşdü. Dedim yani bizim ürəyimiz, qəlbimiz birdir, şairlərlə də bir-birini başa düşürsünüz. İndi bayaqdan hamı eyni şeiri səsləndirir. Yazmışam ki, həsrətindən əyriliyəm ki olub, ürəyimlə məndə qanlı bıçaqdır. Bilirsən ki, yar könlünə qəm olub, gedişinlə xoşbəxtlik də qaçardı. Könlüm də axtarır, arayır səni, Adəm tək Həvvadan darıxan kimi, təkliyin darağı darıyır məni, susmayır gözümün yaşı karıxan kimi. Sən mənim əbədi dilbərim olan, qırıq qəlbinlə ağlanan olan, dilimdə əzbərindir adın olan, qəminlə yazəli xəzəldir olan. Boğazım boğulur inildəyirəm, boğazım boğulur inilləyirəm, sümüyüm sızıldar darıxıb gedər, soyuqlar düşübdür stilləyirəm. Baxışın qəlbimə dərmanı, baxışın qəlbimə dərmanı. Təşəkkürlər, bir daha minnətlərim var olasınız. Herkes öz şiirlerini verir, yine Xəyal xanım, buyurun. Ben şair Ankara'ya yaxınam. Xəyal pək uzaq. Atsam qollarımı etmə deyirsən, arzumu ömrümə etmirsən yazaq. Mənə yaxın gəlmə, getmə deyirsən. Mən günlər aşığı bahar vurulma. Sən qışı gətirdin yukarı, çoğunu, ürəyim çarəsiz həsrət yorunu. Mənə yaxın gəlmə, getmə deyirsən. Hər üzdə üzünü gəzirəm valla. Hər səs tonuna uymalıydılar. Zalım, belə zülüm etmə sən Allah, mənə yaxın gəlmə, getmə deyirsən. Başqası söndürməz susuzluğumu. İzin ver yaşayım sonsuzluğumu. Sənə kim öyrətdi ruhsuzluğumu? Mənə yaxın gəlmə, getmə deyirsən. Görmürsən hər gecə boğulduğumu? Qəlbimin sən deyə darıldığını, canımın boğaza yığıldığını, mənə yaxın gəlmə, getmə deyirsən. Üzülən canıma nəfəs kimi gəl. Gəl, bitkin ömrümə həvəs kimi gəl. Dərdimin dərmanı tək kəs kimi gəl. Mənim ol, madem ki getmə deyirsən, mənimsən, mənim ol, getmə deyirsən. Sən Xəyal xanım. Mahmud bəy, buyurun siz də dinləyin. Uşaqcan bizlərə nağıl deyəndə, uşaqcan bizlərə nağıl deyəndə, uşaq anlımızla biz dinləyəndə. Biri varmış, biri yoxmuş deyiblər. Sən demə, dilləri sevim dedilər. Rəqəmlər içində qəddarı birdir. Alır əlimizdən hər şeyi bilmir. Həyatda yenilik olsa da birdən, günlər bircə-bircə ötür ömürdən. Bir də baxırıq ki, ömür yarıdır. Bir də baxırıq ki, ömür yarıdır, başımızda yüklər bir-bir ağardır. Dişlər də tökülür bir-bir ayızdan, gözlər də biraz çıxır sıradan. Bir olan ömürdə seçilim yoxdur, elə şeylər var ki, bir ölü çoxdur. Hər insan bir dəfə doğulur hətta, yaşayır bir dəfə fani həyatda. Bircə nəfəs yetir, bizə bir ömür, birdən doğan həvəs,
birden de ötür. Bir defa ürəkdən birini sevirmiş, öləndə də qəfi birdən ölür. Öləndə də qəfi birdən ölür. Buyurun, için geldiniz, buyurun. Biz şair olmamıza göre, şair dostumuz Halil Uğur'dan ve şiir diyeti seslenmez. Kişilere ait bir şiir yazdı. Kişilerin gözyaşı yanağına süzülmez. Kim deyir ki kişiler değerlenip üzülmez. Kişi gördüm ağlayan, gözyaşına dözülmez. Kişiler de ağlayır, kişiler de dert çekir. Əzabı da çəkəndə kişi kimi mərd çəkir. Boyun eğmez kimseye, kasıblığı yandırar. Benzeri zirve dağdır, kişi dağı andırar. Ədaletsiz dünyada çok qanmazı qandırar. Kişilər də ağlayır, kişilər də dərd çəkir. Əzabı da çəkəndə kişi kimi mərd çəkir. Övladının yanında qəddini düz saxlayar. Qoruyar öz yerini, həddini düz saxlayar. Yıkılsa öz dünyası, yerdə, göydə ağlayar. Kişilər də ağlayır, kişilər də dərd çəkir. Əzabı da çəkəndə kişi kimi mərd çəkir. Haqsızlığı görəndə səbir kəsər yolunu. Dərd yıqar qalaq-qalaq, xəstə edər solunu. Qurban edər evinə sağlığını, pulunu. Kişilər də ağlayır, kişilər də dərd çəkir. Əzabı da çəkəndə kişi kimi mərd çəkir. Kişi kimi mərd çəkir. Təşəkkür edirəm. Minnətlər. Ben onun için böyle bana müsaade versin de elinize sağlık. Ben de yazmışım ki biz daha ne kadar güzel dayanalım. Belki bu yuvadır, belki oyanır. Gel içimizde sevgili orada. Bir değişik tenesine düşmeyin. Daha görüşmeyin. Bu sevgi ne verdi bize? Gel, keder. Hüsnüne çarpmadık, dözdük bu kadar. Tek isteğim ömrüm yetmesi kadar. Bundan sonra dert sarı görüşmeyin. Daha görüşmeyin. Baksana dünyanın rengi değişik. Kasırlarda yaz faizle kesişir. Gel biz de en yükseğe yüzleşip, karşılaşanda yolları değişir. Daha görüşmeyin. Daha görüşmeyin. Yaş o yaş değildi ki, her sözde dilalar. Yüreğime kazındı senin mübarek adın. Şehirlerle bağırdım, şehirlerde ağladım. Sen beni anlamadın, sen beni anlamadın. Mühasireye aldım, sözler çektim bölgeme. Hiçbir kölge düşmesin benle olan kölgene. Uzun zaman sabrettim, vallahi derdim yine. Sen beni anlamadın, sen beni anlamadın. Ruhumda bir ihtiyaç olduğunu görürdüm. Bu ne şehvet değildir, ne ihtiras bilirdim. Yüzümde ağlasan da yüreğinde gülürdüm. Sen beni anlamadın, sen beni anlamadın. Niye soydun aslaca ince ince derimi? Ne ölümü anladım ne de sende dilini. Ellerimde yandırdın senli ümidlerimi. Sen beni anlamadın, sen beni anlamadın. Dayansın özümle bitmeyen değil bağlım. Çekil git geceleri yorgun salan hayalım. Şirin katire olsun düşüncemde bu halım. Sen beni anlamadın, sen beni anlamadın. Tanrım, ben bir isterken sen vererdin yığını. Bunun terki neydi, çıkardın mı adı ağını? Yoksa kıskandın benim
Sən məni anlamadın, sən məni anlamadın. Deyirlər sevəndə yaşı yox əhliyyəti. İstəməzdim eləyəm səninlə bu söhbəti. Ürəyimə həbs etdim mən narkən məhəbbəti. Ömürlük cəza verir, sən mən anlamadın. Bu bir bənddə kommentində yazmışdım Xəyal xanıma və Naif bəy, buyurun siz yenə dinləyək. Çok sağ olun. Ben 2 gün önce yazdığım bir şiiri diyeceğim. Bir şiir kitapta yok. Bilirsiniz sema niye güzeldir? Bilirsiniz sema niye güzeldir? İnsanlardan uzak olduğu için. Göy üzünde ulduz niye özeldir? Toxunmaktan irak olduğu için. Bilirsiniz dağ niye uzadır? Bilirsiniz dağ niye uza görünür? Ayak basmak çətin olduğu için. Deniz niye sirli kalır gözlerde? İp görünmez derin olduğu için. Bilirsiniz sevgi niye müqəddəsdir? Her ürəyə qonaq olmadığından. Deyilən hər söz də dəyərli deyil, eyni bir ağızdan çıxmadığından. Yaxın olursa hər hisslər dəyişir, əl çatmaz olduqca dəyəri qalmır. İnsan toxunduğun adiləşdirir, toxunmaz olanı ideal sanır. Bilirsiniz sükut niye ağırdır? Değilmemiş sözler olduğu için. Söz yarası daim niye ağırdır? Sağalmayan közler olduğu için. Tarih olmadan vətənpərvər şeir dinləyəcəyik. Buyurun xəyal. Ben ilk önce bizim müstəqilliyimizin keşiyində duran, bizim dövlətçiliyimizi qoruyan hər bir güc strukturunun nümayəndələrinə təşəkkür edirəm və şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Mən özüm də bir vətən oğluyam, qismən sağlamlığımı vətənin azadlığı uğrunda itirmişlərdənəm. Orada olan insanlar daha yaxşı bilir, döyüşlərin nə olduğunu. Mərdlik elə sərhədlərdən başlayır, ailədən başlayır. Ver fonu qardaş, zəhmət olmasın. Şəkillər danışır. Şəkillər danışır. Kimdir qaldı? Şəkillər şəhidlərdən xatirə qaldı. Şəkillər bitməyən sonsuz xəyaldır. Danışan şəkillər, gülən şəkillər. Hər şəkil bir evin sönən çırağı. İsidən qalmadı doğmacağı. Torpaq şəhidlərə açdı qucağı. Danışan şəkillər, susan şəkillər. Güllərə bürünən soyuq baş daşı. Ovutmurdu baxış dostu, sirdaşı. Ay Nahid, solan gülə bənzər şəhid yoldaşı. Danışan şəkillər, susan şəkillər. Cansız şəkillərdir onlardan qalan. Atadır çarəsiz, rəsmə sarılan. Ananı dərdidir yatağa salan ay mələk. Danışan şəkillər, susan şəkillər, susan şəkillər. Bu mövzuda davam edirik, fon saxlamayıq daşı. Aşıq qardaş, dilə gətirsinləri, görmərək yadına salır kimləri. Sən bir şəhid hamımızı ifaylə, birlikdə yar edin biz şəhidləri. Geride qoysaq da qara günləri, itirdik sayılı seçilərləri. Yadını salmağı məcazi edin, unutmaq olar mı heç şəhidləri? Başı üzərində şanlı bayrağı, ayağı altında
şehitler. Atalar birlikte ağladı. Bacılar kardeş dedi sızladı. Yanlarını silesin yar dağladı. Unutmak olar mı o şehitleri? Onlar halkımızın azadlığıdır. Onlar bu torpağın yüz ağlığıdır. Onlar yurdumuzun öz varlığıdır. Unutmak olar mı hiç şehitleri? Onlar qəhrəmanlıq sərnaməsidir. Onlar vətənimin əfsanəsidir. Onlar ümid yeridir, haqq səsidir. Onlar Azərbaycan gidləridir. Unutmaq olar mı heç gidləri? Unutmaq olar mı heç